əhzab müharibəsində elə ki qarşı tərəf qarşı tərəfi yıxdıb yeri. Çox oldular düşmən tərəf. Bu tərəfdən də peyğəmbər müsəlmanlara demişdi: "Qalib bizik, narahat olmayın." Müsəlmanlar baxdılar gölə: "İlahi, düşmən çoxdur. Hamı əl-ələ verib." <laughs> Ayə nazil oldu. Onların dediyini çıxartdı düzə. "Və ləzînə fi qulubihim maraz, qəlbi xəssədənlar <laughs> dedilər: "Ma və adanəllah rasuluhu." illa gurura Allahla peyğəmbəri bizi aldatdı demişdi biz qalib olacağıq biz bunlara qalib olarıq. düşlər şəkk düşlər şəkk düşlər şəkk Allah bizi sınayır. köməyi gecikdirir. görür görmək istirir ki biz nə edəcəyik. ay köməyi gecikənlər məyus olmayın. sınayırlar bizi. bəlkə də bir addımlığındansan xəbərin yoxdur. o sözü demə Elemedi kömük. Keçirme zihnindən. Sınma kalbində bu mənada. Məyus olma. Bir addımlığından dönüp gidersen. Bir addımlığından dönüb gidersen. Bir addımlığından kalmıştır. Adam yanıp tökülür. Niye ya bu kadar müstəşir? Allah uz ...güdreti Qudreti yoxdur. Hı? İnnallaha ila kulli şeyin qadir. Her şey qadir o değil. Bir də nə imkanlığa güvəndiyin qədər Allah'a güvənmirsən. Bir də nə imkanlığa güvəndiyin qədər Allah'a güvənmirsən. Bir də nə imkanlığa güvəndiyin qədər Allah'a güvənmirsən. Niyə? Niyə Allahla beləyik biz? Az əlimizdən tutub niyə güvəmliyik? Niyə sığınmırıq? Qalbimiz xəstədir ona görə. Xəstə qalbin sahibdarı. Biz Allah rəhəm eləsin. Biz Allah rəhəm eləsin sözat qeyd etdilər valləzîna fi qulûbihim maraz qəlbi xəstə olanlar idilər. Ma va'adən Allah və Rasulu illə ğurur. Allahla peyğəmbəri biz aldatdı be bu gün necə. Dirdi biz bunlarla biz bacara bilərik. Bacardılar da ya. Allah üzə ilə əhzab ilə qələbə apardı ki, heç döyüşçü olmadıdı. Bir iki döyüş oldu da 50 salam çıxdı qabağa. O cür nə sarsıtdı onları bir şəxs. Əli tək canına bir ümmətdir. İbrahim kim? qarşı tərəfini nədi? qarşı tərəf itirdi özünü. onların ən böyük cəngavər idi. bir ruhdan düşməyin səbəbi bu idi. zərbət aliyn yev mal xəndək afzal min ibadətə səqali bir mənası da budur hədisin. aliynin xəndəkdə vurduğu bir zərbə. o vurduğu zərbəyə baxmayın, o qəlbində olan səbata bax. zərrə şək yox idi ki qalibik. Zerrə şək ki oxuydu bu şəxsiyyətin. Tam vücudu ilə sabit dayanmışdı. Əmr gözləyirdi peyğəmbərdən ki, hələ bir dəfə dedi dayan peyğəmbər. 2-ci dedi dayan dedi Əli. 3-cü dəfə deyəndə axır neçə dəfəndən sonra dedi Əli, indi gedə bilərsən. Sabr et. O biz elə belə zədat və deyildi. O gün vurdu o zərbəni ki, çoxları dedilər: "Mə və Adan Allah və Rasulu illə gurura. Allah və peyğəmbəri biz aldatdı." O anda amma möhkəm dağ kimi dayanır bu şəxsiyyət. Ya, ya Rasulullah, izim var. Bax, deyirlər, Bax bu tərcə. Abladı illər sabat. Bu bu qalbi sağlam qalıbdı. Xəstə